İran İsrailin hücumlarında Suriyada yerləşən qruplaşmalarının əlinin olduğunu düşünür. Bu barədə yerli kütləvi informasiya vasitələri məlumat yayıb. İddiaya görə, İrana qarşı həyata keçirilən son əməliyyatların fonunda İsrail tərəfi İran yönümlü qruplaşmalardan pul mükafatı qarşılığında gizli məlumatların ötürülməsini təklif edib. Məlumata görə rəsmi Tehran artıq Suriyadakı satqınların axtarışına çıxıb. Xəbərdə qeyd olunub ki, Sepah sabitləri Suriyanın şərqindəki Deyr ez-Zor əyalətində onlara sadiq olan silahlı qruplaşmaların nümayəndələri ilə gizli görüş keçirib. İran yönümlü Əfqan zabitlərinin və Həştəş Şabi təşkilatının yüksək rütbəli üzvlərinin iştirakı ilə keçirilən görüşdə onlardan niyə məxfiliyi pozduqları soruşulub. Məlumat üçün bildirək ki, 2023-cü ilin dekabrın 25-də İsrailin Suriyaya endirdiyi aviazərbələr nəticəsində Sepahın baş müşaviri Səid Rıza Musəvi öldürülüb. 2024-cü il aprelin 1-də İsrailin İranın Dəməşqdəki konsulluğu bombalanması nəticəsində isə İran İnqilabı Keşikçiləri Korpusunun 7 zabiti həlak olub.